Niyə mən kiməsə yalvarmalıyam? Niyə kimsə öz cibindən məni müalicə elətdirməlidir? Ha, mən dilənçiyəm. Mən müharibəyə getməmişəm, yox, mənim hərbi şəraitim də var idi. Mənim qeyrətim dözməz getdim, heç kimə də minnət vurmuram. Heç kimə də minnət vurmuram. Bir vətəndaş kimi niyə millət vəkili gəlib mənlə maraqlanmır? Yox, o qardaşla maraqlansalar özünü yandırmaz. Niyə maraqlanmırlar, hə? Bayram Nurlu kimisi Qalenvageni də gəzir, məndən artıq oğlandı. Kimdir o? Kimdir? Yəni yox, var da qardaş, vallah məndən yaxşı oğlandı bu dəqiqə o. Vallah məndən yaxşı oğlandı. Mən dədəmin yanında utanıram, başımı sallam aşağı. Amma o belə dədəsinə deyir Allah ye. Mən dədəmə deyəmirəm onu. Deyəmirəm mən dədəmə onu. Deməli məndən yaxşı oğlandı da. Mən qızımdan utanıram. Əli boş evə girmək bizdir nə deməkdir? Yaxşı olanlar sizsiniz. Ay biz Allah'ın da olsun dildə baş tacıyıq. Quran haqqı dildə baş. Şəhidini unudub 31-i göyə fişəng atan millətdən nə gözləyirsiniz siz? Şəhidini unudub 31-i göyə xristian bayramına görə fişəng atan millətdən siz bundan artıq nə gözləyirsiniz ki? Bundan artıq nə olmalı idi ki? Quran haqqı bir-bir hamı özünü yandıracaq. Bir-bir hamı bax belə də olacaq. Niyə? Qardaş, əvvəlki əsəb yox, əvvəlki sağlamlıq yox, mən işləyə bilmirəm. Cənab prezident, bunların bir dənə məqsədi var, sizlə bizi üz-üzə qoymaq. Başqa məqsədləri yox. Bunlar ermənidirlər. Quran haqqı ermənidirlər. Erməni, yenə erməni bilirdin, düşmənini vururdun. Bunu vura da bilmirsən, adamı yandıran odur. Vura da bilmirsən. Bezmişik, buradayıq. Məni niyə kimsə öz cibindən müalicə elətdirməlidir, ay qardaş? Niyə? Dövlət icbari sığorta nəyə yaranıb? Nəyə yaranıb icbari sığorta? 15 gündür mən yığıram, 15 gündür mən yığıram. Hələ ambulans gəlib çıxmayıb, Quran haqqı. Hələ gəlib çıxmayıb. Qazi ilə nədir sizin qəsdi qərəzliyiniz? Nə istəyirsiniz bizdən? Nə dədəmizə güllə atmışıq? Açıq aydın deyirəm, dədəmə güllə atmısan, səninlə düşmənçilik edirəm, biz də belə işimiz. Belə şey olmur ya, Allah haqqı, nə bilim. Yalandan danışıb boş-boşa çənəmizi ağrıdırıq. Baxacaq, biri komment yazacaq belə, biri yazacaq elə, biri yazacaq, ha, formanı niyə çıxartmırsınız, biri yazacaq 3 ildir müharibə qurtarıb, yox. Yəni budur. Ha, budur, biz bezmişik. Millət millət olaraq nə yanımızda deyil, nə də bu məmurlar yanımızda deyil. Dünən nə kim formada mənim görəndə qucaqlayıb öpən adam bin belə müharibə 3 ildir qurtarıb, niyə formanı çıxartmırsan? Gedərdin sən də canını qoyardın, sən də çıxartmazdın. Sən şəhidini unutmusan, gedirsən gündə bir dənə gic-gic işlərlə məşğulsan, amma mən şəhidimi unuda bilmirəm, mənim qeyrətim icazə vermir. Bax buna görə qazilər bütün gün formadadırlar. Şəhid məclislərinə gedirsən, şəhidin ailəsindən, qohumlarından, qazilərdən başqa heç kim olmur orada. Niyə təkcə mənim borcumdur şəhidi ziyarət eləmək? Gedin şəhidlər xiyabanında görün bir adam var, ancaq analarıdır. Başqa heç kim yoxdur. Göyə fişəng atırdılar 31-i. Ay nəyə sevinirsən? O 3000 can gedib, 11000 can qurban vermisən sən 92-dən bura. Nəyə sevinirsən?